Vətən müharibə zamanı mən hərbi xidmətdə idim. Sonra vətən müharibəsi başladı. Döyüş yolum Laçın istiqamətində idi. Laçın rayonunda noyabrın 2-si mən sol ayağımdan ağır yaralandım. Yaralandıqdan sonra daha ağır olduğuma görə Bakıya göndərdilər. Oradan sonra ev şəraitinə buraxıldım. Təzədən vəziyyətim ağırlaşdı. Sonra yenə Rəşad Fondun sayəsində 2 ay getdim Türkiyədə qaldım. 7 dəfə Türkiyədə əməliyyat oldum. Təzədən gəldim. 3 gün bundan qabaq yenə əməliyyat oldum. Qazimiz Qurbanov Əbülfət 2-ci Qarabağ savaşında yaralanmışdı. Yaşad Fondunun təşkilatçılığı ilə bizə müraciət elədi və biz əməliyyat elədik. Əməliyyatımız ayaq biləyinə vətər köçürülməsi və dizin yan və arxa bağlarının bərpası əməliyyatı icra olundu. Hal-hazırdakı vəziyyəti stabil, yaxşıdır. Sağ olsun cənab prezidentimiz Yaşad Fondunu yaradı. Hər zaman Yaşad Fondu bizim yanımızdadır.